Salam, axşamınız xeyir. Bu gün sizlərlə birlikdə əvvəlcə informatika sınağımızın izahına başlayacağıq, daha sonra isə məntiq suallarının da izahını bir-bir öyrənmiş olacağıq. Ən birinci bu videoda informatika suallarının izahına tanış olmuş olacağıq, bəzi sualların üzərində. Çox qalmayacağam, sürətlə bir şəkildə keçmiş olacağam, çünki artıq bəzi şeylər var ki, bunlar yaxşı-yaxşı bilməliyik. İndi deməli 26-cı sualdan başlayıram sürətli bir şəkildə. Winchesterin təyinatı nədir deyə bizdən soruşur və biz də bilirik ki, artıq Winchester deyəndə 8-disk, yani hard disk nəzərdə tutulur. Və bizim xarici yaddaş qurğumuz olan hard disk nə üçün nəzərdə tutulmuşdur? Təbii ki, videolarımızı, şəkillərimizi, informasiyalarımızı uzun müddətə yadda saxlamaq üçün. Ona görə 26-cı sualda doğru cavab nə oldu? C variantı. Digər variantların açıqlamasını isə sizdən soruşuram, rəissəsinə Rəis öyrənürsüz, qeyd edirsiniz, əgər təbii ki, bilirsinizsə. Keçirik indi növbəti sualımıza, 27-ci suala. Siz artıq bu sualı riyazi əməllər mövzusunda da Dəfələrlə öyrənmisiniz, bilmisiniz, keçmisiniz. Burada da artıq bir problem olmamalıdır. X = 6 verilibsə, bizim alqoritmdə əmrimiz nə eləməli? Şərti oxumağıq. Tez gəl x-ların yerinə 6-ları yapışdırırıq. Və görürük ki, birinci sətirdə 6 5-dən nə kiçikdir, nə də bərabərdir. Ona görə birinci sətirdə hesablama aparmayacağıq. Sonra görürəm ki, 6 nə 7-dən böyükdür, nə də bərabərdir. Orda da hesablama aparmayacağıq, amma bu sətrimizdə bizim 6 5-dən böyük, 7-dən kiçikdir. Deməli harda hesablamalıyıq? Elə bu istədə hesablamamızı, deyə bilmədim, yerinə yetirməliyik. Deməli qısın yerinə yazıram 6. 6-nın kvadratı 36 üstün 6 gəldik, 42 üstünə 1 gələndə oldu doğru cavab, A variantı 43. Vay, o günə ki burda və ya hutda burda şərt ödənərdi. Onda nəyin yəcəyəcəyik? Bəs ay müəllim deməyin, çünki heç vaxt elə sətirlərdə bir şərt ödənməyəcək. Yəni siz y sabit ədədinin üstü x formasında yazılışı ilə bağlı bir şey hesablamayacaqsınız. Eyni şəkildə sinus, kosinus, tangens x formasında hər hansı bir yazılışı hesablamaq məcburiyyətində qalmayacaqsınız. Nə vaxta qalsanız gələcə üstünə bir problem yoxdur buralardayıq. Gəldi keçdik 28-ci suya. Bu başımıza bələ olan rəng modelləri yenə gəldi, çıxdı qabağımıza. İndi 2024 vurulsun 512 nöqtədən ibarət qrafik təsvir RGB rəng modeli ilə kodlaşdırılıb. Və biz də artıq bilməliyik ki, bizim əsas bilməli olduğumuz 3 sədənə modelimiz var. Biri CMYK-dır, biri RGB-dir, digəri də monoxromdur. Düzdür? Yazıram monoxrom. İndi baxın CMYK-da 2 üstü 32 dənə rəngi var. Bir-birinə bənzər, oxşar, 2 üstdə 32 dənə rəng və yaxud da bir-birindən tam fərqlənən bir çox rəng oldu. Hamısı birlikdə nə oldu? 2 üstdə 32 dənə müxtəlif rəng oldu. Düzdür? Nə qədər bənzələr, bənzəsələr də bir-birilərinin 2 üstdə 32 dənə müxtəlif rəngi var. Oldu? RGB 2 üstdə 24 dənə Bizəmi rəngimiz var burada, monoxromda cəmi ağ qara 2 zənnələ rəngimiz var. Görürsüz 2 üstünə yazılan hər bir şey bitlə olur. 2 üstü 32 yazdığımıza görə nə olmuş oldu? 32 bit olmuş oldu. Baxın görüm videonu çəkirəm, boş-boşuna danışmış olmayım özümcün burada. Hə, çəkilmişəm. İndi davam edirəm. Deməli RGB-də 224 olduğuna görə 24 bit oldu. İki rəng var monoxromda. Monoxromda da 2 2 üstü 1 olduğuna görə monoxromda da Hər bir dənə nöqtən yaddaşımızda bir bitdir. Bəs hər bir dənə nöqtə filan dediyimiz nədir? Gəlirəm ora. İndi baxın, hər hansısa bir şəklimiz, sizin telefona çəkdiyiniz o selflər filan var ha, dayanıb çəkirsiz üzünüzün qarşısında. Həmin o şəkilləri yaxınlaşdıranda fikir versək, sanki nöqtələrin yığımından ibarətdir. Oradan yada saxlayırıq ki, bizim şəkillərimiz nəymiş? Nöqtələrin yığımından ibarət imiş. Yəni şəkillərimiz nöqtələrin çoxluğundan təşkil olunur. Məsələn, sizin o selflərinizdə 10 dənə nöqtə varsa və bu monoxrom modelindədsə, Hər biri bir bitdirsə, onu vururuq 1-ə, elə 10 bit. Oldu? Qutardıq, getdi. Yuxarıda baxın, bizə nöqtə sayı verib. Biz indi az əvvəl öyrəxdik ki, nə edirik? Nöqtələrin sayını vururuq modelinin yaddaş tutumuna, yaddaş tutumunun ümmi yaddaş tutumu, şəkilin yaddaş tutumunu alırıq. İndi burada baxın, nöqtə tutumlarını, nöqtələrin ümmi saylarını verib bizə. 1024 x 512 nə yazılıb? Nöqtədən ibarət qrafik təsvir, yəni şəkil. Bütün nöqtələrin sayı 24 vurulsun 512-də. Nə deyir? Dir RGB rəng modelində kodlaşdırılıb. Biz də baxırıq ki, RGB-də nə yazmışıq? Əzbəri bilməsiz bunları, 24 bit yazmışıq. Deməli, nə deməliyik? 24 bitə vurmalıyıq bunu. Sadəcə baxın 24 bit 8 bitə böləndə 3 bayt eləyir, deyə rahat çevirə bilərik də bunu. Bir başı rahat olsun deyə həmişə RGB-də elə 3 bayta da qura bilərik. Vura bilsən vuracağıq. Vurulsun 3 bayt. Bu 3dür, necə üstsüsə? Hə, sonra 1-ci 3dür. Oldu? Sonra 32 bit semikada 32-ni 8-ə böləndə biz 4 eləyirdiyik. Bir başı ilə semikə görəndə 4 bayt formasında, 4 bayta vura bilərik. Amma baxın, bu yazılıq 1 bit. Bayta çevrilə bilmir axı. Kəsr alınacağı deyə kəsrlərlə işimiz yoxdur. Sonra rahat yadda saxlamaq üçün gör semikada 4 dənə ana rəng var. Siyah, magenta, yellow, black, düzdür? İndi RGB-də er red, green, blue. Ona görə Burda 3 hərf var deyə 3 bayt, burda 4 ana rəngi, 4 hərf var deyə 4 bayt formasında birbaşa da əzbər yadda saxlaya bilərsiz. Uzun sözün qısası, çox çevirdim, bezirdim sizi bilirəm. Bu RGB-nin 3 hərfi var. Biz ona görə nə etdik? 1024 ^ 512 ^ 3 bayt. Qaldı bunu hesablamaq. Artıq rahat-rahat bilməlisiniz ki, siz 24 ^ 2 üstü 2ndə, 512 ^ 2 üstü 9-dur. Bunu vuruq nə? 3 bayt. İndi bunu hesablayanda alınarı 2 üstü 19 ^ 3 bayt. Yəni biz nə keçirməliyik? Şərtdə yazılıb ki, kilobayt. Düzdür? İndi baytdan kilobayta keçəndə nəyəyirdik? 1024-ə bölürdük. Çünki ikisidən bölə keçəndə bölürdük. 1024-ə və yaxud da 200 tona. 200 tona bölsək elə burdan üstündən 10 çıxsaq işimiz rahat olar. Üs üstünən 10 çıxıram, olur 2 üstü 9 vurulsun artıq 3 kilobayt. Burmadı deyə, burdakı bayt, yəni 3 bayt qalmır burada artıq. O da kilobayta avtomatik çevrilmiş olur. İki üstü 9 bizdə 512-dir. 512-ni 3-ə vuranda olur 1536 kilobayt. Doğru cavabı tapırıq. C variantı. Axırçı keçirik növbəti sualımıza. Gəldi keçdiyin növbəti sualımıza. İnformasiyanı uzun müddət saxlama xüsusiyyətinə malik olan quruqları hansıdır? Quruqlar hansılardır? Düzdür? NVIDIA bizdə monitoru qoşmaq üçün olan portdur. Bu getdi. Ona görə A variantını rahat rahat ata bilərik. Sonra plotter, printerin böyük forması, çap qurğusudur. İnformasiyanı uzun müddət yadda saxlamır. Keş yaddaşı, register yaddaş, yaddaş daxili yaddaşlardan biridir. İnformasiyanı uzun müddət yadda saxlamır. Y e variantında xumos, batareyanın enerjisi ilə asılı olan vaxtı tarixi bios konfiqurasiyasını yadda saxlayan bir yaddaş qurğumuz quruğum, da daxildə. Amma D variantındakı streamer lentli kasetlər düzdür. Mikro SD kartlar telefonlarınızda olanlar, Winchester hard disk, floppy disk 1.44 megabyte yaddaşdımı? Bunlar artıq xarici yaddaş qurğularıdır, informasiyanı uzun müddət yadda saxlamaq üçündür. 9-cu sualın doğru cavabı nədir? D variantı. Keçirik birbaşa 30-cu sualımıza. Nə xano ünvanlarından deyir, neçəsi düzgün göstərilməyib? XL dərsinən öyrənmiş olacaq ki biz bizim xanalarımız yazılışı ola bilər məsələn yazılan bir kənardan A məsələn 5. Başdır bu A1, A2, A3, düzdür? Bu şəkildə gedir aralara qədər gedir bu 1 milyon 48576-ya qədər. Yəni A min də yazla bilər, düzdür? Sonra A500 də yazla bilər. Yəni bu şəkildə fərqli-fərqli ədədlər yazla bilər bu hissədə. Bu bizim düzgün xana ünvanlarımızdan biridir. Geniş-geniş izah elmirəm çünki qızıl dərsinin tamam mahiyyətini daha yaxşı bir şəkildə başa düşmüş olacaqsınız, olacağıq və ya artıq olmuşuq. Oldu. Əsas odur ki, bilməliyik ki, bizdə sütun A-lar sətiri bildirir, solda yazılır və Rəqəmlər sətirləri bildirir, sağda yazılır. Məsəl üçün bu bir dənə bizim A8 xanamızdır. Excel-də A-dan Z-ə qədər sütunlar bitəndən sonra məsəl yazılır AA, AB. Oncuqura baxın AA8, nə bilim AB100. Bunlar da düzgün xana ünvanlarıdır. Sonra məsəl üçün hara qədər gedir? Bu XFD-yə qədər. XFD dəyək ki 500. Bu da düzgün xana ünvanıdır. Əsas odur ki, fikir verisə, Hərflərin arasına rəqəm girmir, düzdür? Və yoxdur, rəqəmlər, ədədlər hərflərdən əvvəl gəlmir. Belə şeylərə fikir verməliyik. Və bizim bu xana ünvanları bölünür bir nisbi ünvanə, bir də mütləq ünvanə. İndi mütləq ünvan odur ki, qarşısında dollar işarələri olur və biz onları dəyişə bilmirik. Nəyin qarşısında dollar olur? Bəs. Məsələn, A8 yazmışam, düzdür? Burda dollar işarəsi ola bilər ki, A-nın qarşısında olsun. Dollar A8 yazılsın, A8 ünvanı. Bu da düzgün ünvandır. Sonra məsəl üçün yazılsın A dollar 8, bu da düzgün ünvandır. Və yaxud dollar dollar A dollar 8. Bu da düzgün ünvandır. Görürsüz, bunları yazdım bu şəkildə. Amma məsəl üçün 2 dənə dollar işarəsi yan-bayan olmaz. 4-üncü bizdə səhvdir. Yəni düzgün göstərilmir. Bizə düzgün göstərilməyənlər lazımdır elə. Sonra baxın növbəti Dollara baxın, heç birində 8-in sağına, yəni ədədin sağına dollar düşməz. Amma 1-ci də bizdə görürük ki, 1-in sağına dollar yazılıb. Bu da səhvdir. Oldu? Sonra hərflər hər zaman yan-bayan yazılmalıdır. Burada hərflər bir-birindən ayrılıb. Belə şey ola bilməz. Bu da səhvdir. Oldu? Sonra bu ümumiyyətlə xana ünvanı deyil, A+2-dir. Yəni bunun da adət yoxdur. Bu da səhvdir. Amma doğru olanlar baxın, D2 deyək ki A8. Görürsüz, bunlar bir-birinə bənzər düzgün xano yunbanlarıdır. Az əvvəl qeyd etmişdik. Sonra G dollar 56. Bu nəyə oxşur bizim yazdığımız? Baxın, A dollar 8-ə. Deməli, bu da doğrudur. Ona görə bunları çıxsaq elə bizdə nə qalır? 1 2 4 6. Neçəsi dediyinə görə? Neçə dənəsi? 4 dənəsi. İndi mənim dediyim bu sizin üçün qarışıq olmuş ola bilər, çünki keçməmisinizsə bu sizin üçün dəhşətli bir şey kimi görünə bilər. Amma keçəndən sonra bu sual Yəni siz qarşınıza çıxsa sevinə-sevinə, könül rahatlığı ilə rahat-rahat yazmış olacaqsınız. Çünki cədvəlin özünü görməsəz, bəzi şeylər var ki, hələlik beyninizdə qaranlıq qala bilər. Ona görə çox uzatmıram. Keçirəm növbəti sual hissəsinə. Gəldi 31-ci sual. Cədvəllərin iş zamanı aktivləşən tablar hansılardır? Bizdə Word proqramında yuxarı hissədə lent tabları, lent başlıqları var. File, Insert, Home, yəni əvvəlcə Home gəlir, sonra Insert, Page Layout. Mailings view review bu şəkildə lent tablarımız var bizim. Həmin ol lent tablarında bəzi elementlər var ki, məsəl üçün cədvəllər. Biz insertdən insertin tabından cədvəl əlavə edirik. Biz cədvəl əlavə edəndə səhifəmizə Word proqramında cədvəllə işləmək üçün, cədvəlin tənzimləmələrini həyata keçirmək üçün, içərisində deyək ki, yazıları hər hansı bir şəkildə nizamlamaq üçün əlavə lent tabları açılır. Yen yuxarı hissədə əlavə parametrlər açılır. İndi soruşulur ki, mənim o aktivləşən, əlavə açılan lent tabaransıdır dizaynla layout. Oldu? Bu da əzverli bir sualdır. Yenə Word proqramının içərəsindən öyrənə bilərsiz deyə. Hal-hazırda mən bunun doğru cavabını deyib keçməli oluram sizin üçün. Kəsilsə də daha yaxşı bir çox şeyi bilmiş olacaqsınız. 31-i bildik, gəldik 32-ci suala. Doğru deyirəm, kunvanı göstərin. Məkan ünvanı nədən ibarətdir? Bəzi sınaq izahlarımızdan artıq biz yaxşı bir şəkildə bilirik ki, bizim IP ünvanımız 0 255 arasında dəyişən ədədlərdən ibarətdir və 3 nöqtə ilə ayrılır. Məsəl üçün yazılır 0, deyək ki, 255, məsələn 78 88. Görürsüz bu bizdə bir dənə IP ünvanı 3 dənə nöqtə ilə ayrıldı. Ədədlər də 0 255 arasını yerləşdi. Amma ünvanı nöqtə ilə ayrılmır və 6 istədən ibarət olur. 16x say sistemlə yazılır. Məsəl üçün F8 arada defes. Deyək ki 16 defes AE. Görürsüz 3 dənə oldu. 6 dənə olmalıdı bunlar 2 2 3 3 6 cütdən ibarət olmalıdı. Ola məsəl üçün 50 8C1A. Görürsüz necə gəldi yazdım? Məsələn, burada 1 2 3 4 5 6 dən oldu. Və fikir versə, burada yazılan rəqəmlər A-dan F-ə qədər görürsüz, rəqəmlər hərf formasından tanındığımız, amma əslində rəqəmdir. Bir də 0-dan 9-a qədər olan rəqəmlərdir. Biraz daha dəqiq desək, 0-dan F-ə qədər Ya yəni, 16-lıq sistemlərinin rəqəmlərindən istifadə edirik biz mak ünvanında. Və kiçik ki yazılır bu şəkildə. İndi baxaq görək qanuniqlıq harda pozulub. Görürsüz burada bu. Bunu atdım. Mak ünvanı istifadə olunub. 6 dənə olmalı idi. İndi burada 5 dənədir. Bunu atdıq. Burada yenə mak ünvanından istifadə olunub. E, daha doğrusu IP ünvanından istifadə olunub. Bu da IP ünvanı idi. Bu da IP ünvanı idi. Səhvəniz az əvvəl mak dedim. Mən A variantı IPdir, B variantı IPdir, düzdür? C variantı 5 dənə diye atdım. Nima ünvanına bənzəyən bir budur, bir də budur. Am baxın mən nəyinə ayırmışam bunları? Tire ilə, devs ilə, düzdür? Burda nöqtələrlə verildiyinə görə B variantını atdım. Qaldı bir dənə 32-ci sualda E variantı. Bunun bildik, çəkik tez növbəti sualımıza. Tələbə sözünün kodlaşdırıla biləcəyi minimum, minimum, minimal simvol əlifbada bir simvolun həcmi nə qədər? Olar deyə bizdən soruşur. Mərhəbət görək biz tələbə sözünü yazmaq üçün neçədən hərfi ehtiyacımız var. 1 t hərfinə ehtiyacımız var, 2 a hərfinə, 3 l hərfinə, 4 b hərfinə. Yəni 4 dənə hərfə, 4 dənə simvola ehtiyacımız var ki, t-yə, l-ə, b-yə, bir də a-yə. Biz bunların köməyi ilə götürək tələbə sözünü yazaq, düzdür? Yəni biz yox yerdən elə bir əlifbaya sahib olmalıyıq ki, həmin əlifbada 4 dənə bu hərf olsun. Düzdür? 4 dənə bu simvol olsun. Düzdür. Bizim əlifbalar bəs neçə simvoldan ibarət olur? Öyrəndiyimizə görə. 2 simvollu əlifba ola bilər, 4 simvollu əlifba ola bilər. Doğrudur. Sonra 8 simvollu, 16 simvollu. Yada ça gəlirsə əlifbalarımız 2 üstülə ola bilər. 64, 128, 256, hətta 256 simvollu əlifbaya biz ASCII demişik, düzdür? 65536 bu əlifbaya biz Unicode demişik. Bu qayda ilə əlifbalarımız art-arta gedirlər. Düzdür? İndi baxaq görək tələbə sözünü İsə qoşdurmaq üçün neçə hərfinizə ehtiyacımız oldu? 4 simvolumuza, düzdür? 4 dənə hərfinizə. İndi həmin o 4. 2-ci səhfin yerləşməz 8-ə yerləşər, 16-ya, 32-yə, 64-ə yerləşər. Elə 4-ün özünə də yerləşər. Minimal əlifba dediyinə görə harda olur tələbə sözü minimum? 4 simvollu əlifbada. İndi 4 simvollu əlifbada Bir dənə simvolun həcmi nə qədər olur? 4 2 üstü 2 olduğuna görə, bir dənə simvolun yaddaş tutumu olur 2 bit, yəni B variantı. Məsələn 256 simvolda əlbəttə bir dənə simvol yaddaş nə qədər yer tutur? 256 2 üstü 8-dir. Bir dənəsi 8 bit, yəni bir bayt. Ona görə də ki biz ASCII deyən kimi bir bayt götürürük. Unicode deyən kimi 2 üstü 16 olduğuna görə 16 bit, 2 bayt götürürük. Oldu? 30-cu bildincə görə, keçdik 34-cü suala, çox qalmıram bu sualın üzərində. Gəldik növbəti suala. Bu cəmin ikliyə çevrilməsindən alınan birlərin sayını tapın deyir. Biz də toplamanı yalnız onluq sayı sistemində bildiyimizə görə, nə edəməliyik? Bunları onluq sayı sisteminə çevirməliyik. Digər sistemlərindən onluğa keçəndə yuxarısına 0 1 2 o şəkildə yazırdıq, düzdür? İndi 99-un yuxarısına 0 1-imizi yazdıq, başlırıq indi hesablamaya. 9 * 16^1 + 9 * 16^0. 16^0 1ə bərabərdir. 9u 1ə vuran da elə 9 qalır da, düzdür? Baxın sonuncu rəqəmi ona görə də elə olduğu kimi köçürə bilərsiniz. Bir də vurulsun nəsə üstü 0 yazmağınıza ehtiyac yoxdur. 9 * 16^1 + 9. Bu eləyəcəy bizdə 9 * 16-ya vuran da 144 üstünə 9u gələndə eləmiş oldu 153. Düzdür? Tapdıq ki bura elə 153. Ayağına yazdım 10. İndi 111-i səkkizlikdən çevirirəm onluğa. 1 v 8^2 + 1 v 8^1 + 1, 1 v 8^0. Yəni ola 1 il gəcəyə deyə birbaşa 1 yazıram. İndi bunu hesablayanda 64 + 8 = 72. Üs nələ bir gəldik? 73. Düzdür? Ona görə gətirirəm, yazıram. Burans edirəm, çədirəmçiləyirəm. 73. Görsə yazdım, ayağına da o toplama şərəsini atıram aralarına. İndi +11-i çevirirəm. 1 vursun burdakı 2 üstü 1 + 0 vursun 2 üstü 0. Yəni çalışın bunları yadda saxlayın yaxşı bir şəkildə. Çünki 0 yazmır 1 vursun 2 üstü 0. Bura. 1 vursun 2 üstü 0. Yaxşı-yaxşı yadda saxlayın. Çünki artıq bu hesablamalar sadə olduğuna görə siz bunları sürətli bir şəkildə baxan ki, məsəl üçün 11-in 3 olduğunu artıq yavaş-yavaş görməlisiniz. Və dərsə axına, yəni bir dəfə yox, iki dəfə baxsaq hər şey daha yaxşı olmuş olacaq sizin üçün. Bir dəfə ilə olmaz. Oldu, təməlliyə eləməyin. İndi bu da 3 olduğuna görə, indi biz bunları toplayanda 153-lə 73-ü toplayanda eləyəcək 226, üstünə 3-ü gələndə oldu 229. Onluq sistemində biz indi bunun 2-yə çevrilməsi ilə alınan birlərin sayını tapmalıyıq. İmtahanı çox da böyük ədəd olmayacağına görə Siz də rahat rahat 2-yə bölərək gedib nə qədər 1 olduğunu rahat tapa bilərsiniz. Mən amma biraz əlavə bir şeydən istifadə edirəm. Daha sürətli olsun deyə. 229-un içərisində ən böyük 2 üstü nəçə var? 2 üstü 7, yəni 128. Düzdür? İndi elə də deyirəm sanki cavab verəcəksin. Nə isə. İndi 128 düzdür. Ondan sonra üstünə gəlirik 229 olmağı üçün 101 ki 229 olsun. 128 2 üstü 7dir. Yəni 2 üstün nəsə formada ifadə olunub bu ədədimiz. Amma 101 2 üstü heç bir şey də axı. Mən 101-i də parçalamalıyam. İndi 101-in içərisində ən böyük 2 üstü neçə var? 64. Yazdım 64. İndi yəni, 101 olmağı üçün neçə çatışmır? Çatışmır 37. Düzdür? İndi yəni, 64 də 2 üstün nəyin isə ifadəsi ilə oldu. İndi 37 amma 2 üstü heç bir şeydi. Deməli 37-nin də xırdalamayım. 37-nin tərkibində ən böyük 2 üstü 5, yəni 32 var. Bunu 32 + 5 kimi yazdım. İndi 5-i də parçalayaram. 5-in tərkibində ən böyük 2 üstü 2, yəni 4 var. Bunu da 4 + 1 kimi yazaram. İndi belə yazandan sonra baxın, 2 üstlərlən ifadə edədik. Yadda saxın ki, bunların sayı qədər bu ədədlərin sayı qədər ədədimiz də 1 olur. Nəçədən oldu bunlar? 5 dənə. Deməli 5 dənə 1-imiz var. İndi istəsəz, baxın sürətli bir şəkildə ikilik sisteminə çevirək. Bunlar 2 üstü 7-dir, 2 üstü 6-dır, 2 üstü 5-dir, 2 üstü 2, 2 üstü 0. İndi burada ən böyük rəqəmə qədər, 7-yə qədər 0 1 2 3 4 5 6 7 yazdım. İndi bizdə 2 üstü 7 var deyə 7-nin aşağısına 1 yazırıq. Qaydamızdır bu. 2 üstü 6 var deyə 6-nın aşağısına 1. 2 üstü 5 var deyə 5-nin aşağısına 1 yazdım. 2 üstü 2 var deyə kino şahsına 1 yazdıq. 2 üstü 0 var deyə 0-cı şahsından 1 yazdıq. Yerdə qalanlar amma 2 üstü 4, 2 üstü 3, 2 üstü 1 olmadığına görə bu hissədə onlara 0 yazırıq. Bunu qayda kimi yadda saxlaya bilərsiz. Deməli biz 229 ədədini 2-yə bölə biləcəyik. 70 olsaq nəticə nə alacağıq? bədəd alacaq. Neçədən biri iştirak eləyib baxıram ki, 5 dənə doğru cavab olur, A variantı. Yəni təşəkkürəm imtahanda siz buna məcbur qalmayacaqsınız. Ona görə siz elə hamısını öyrənmədən kimə rahatsa öyrənsin təbii ki. Hamısını öyrənmədən 2-yə bölərək də gəlib cavabı tapa bilərsiz. 34-ü bildik, A variantı. Keçirik biz növbəti sualımıza, 35-ci sualımıza. Giriş-çıxış mərkəzi qurğuları seçin. Deməli, istir ki, mərkəzi qurğu deyəndə Ana platan üstündə olan qurğu. Yəni bizim giriş-çıxış, yəni həm giriş, həm çıxış qurğuları olan neçədən qurğumuz var? 6 dənə, düzdür? Modem, sensorlu monitor, faks, bunlar periferiya qurğularıdır. Mərkəzdə deyillər, mərkəzi qurğular deyillər. Bir də var səss platası, video plata, yəni video kart, səz kart da deyə bilərik buna. Şəbəkə kartı və yaxud da şəbəkə plata. Yəni 1 4 9, bunlar bizim Giriş-çıxış qurğularımızda video kart videonun gö görüntünü koda, yəni videonu koda, kodu görüntüyə çevirir. Səs platası səsi koda, kodu səsə çevirir. Şəbəkə kartı da dalğanı koda, kodu dalğaya. Ona görə bunlar ikili funksiyanı yerinə yetirirlər, də giriş-çıxış qurğularıdır. Yəni daxil etmə, xaric etmə qurğularıdır və mərkəzi dediyinə görə ana platanın üstün olan qurğular seçdik. Oldu D variantı, digərlərin üzərində artıq qalmıram. Məsələn, nisbətən bu sözsüzün üçün qəribə gələ bilər. Portativ kənardan qoşulan Mən əslində də hər hansısa bir kənardan ifadə oluna. Məsəl üçün portativ hard disk deyə bilərsiniz. Və ya da portativ Wi-Fi-lardan özünüz istifadə edirsinizsə hazırda. Məsəl üçün telefonunuzda Wi-Fi açırsınız ki, başqaları sizə qoşulsunlar, internetinizdən istifadə etəsinlər. Əlavə qoşulan, əlavə istifadə olunan mənasında bir şeydir oldu. Qalan hərisi məncə Ağınızda olan şeylər olmuş olacaq. Sonra 36 fayl adında istifadə olunmayan simvollar hanslardır? Biz artıq bilməliyik ki, bizim faylımızın, qolğumuzun adında istifadə ola bilməyən simvollar, görürsüz, sola sağ ola istə işarələri, ortadan xətt, şablonlardan tanıdığımız ulduz, sual, düzdür? Böyükcül işarələri, iki nöqtə və dırnaq işarələridir. Bunlardan biz heç bir şəklə faylın adında istifadə eləy bilmərik. Keçdirirəli doğru. Diskin boş sahəsini müəyyən elyin deyə bizdən soruşur. Götürüb 209-dan 139-a çıxmırsınız? Baxın nə yazır? Yazır free of. Yəni 209-un 139 GB-ı sərbəstdir, boşdur. O yerdə doğru cavab olmalıdır. D variantı. Əgər dolu hissəsini desəydi, onda çıxardınız. Oldu. Baxın çıxanda 70 GB eləyir. Düzdür? Fikir verin. Həqiqətən 70 GB 209-dan bu qədər balaca bir hissədir. Oldu. Yoxsa siz, yəni boş olan səni buranı yetmiş demiş olsa, səhv eləmiş olacaqsınız. Oldu. 109 GB olaraq tapdıq 37-ci sualımızın doğru cavabını. Gəldik növbəti sualımıza, 38-ci sualımıza. Modifikasiyalı dövr bloklu bir alqoritmimizdir. B-nin qiyməti verilib yazılıq, 3, düzdür? B-nin yerinə yazırıq 3. Rahat görsənmi deyə bir də təzə yazdım bura. Yazdım 3. Nə modifikasiya blokda biz nə edirdik? Biz bilməliyik ki, bizim blokumuzda ilk olan ədədlər aralığı, intervalı bildirir, üçüncü isə addımların sayıdır. Yəni o deməkdir ki, i 2-dən 13-ə qədər 3 addımlan bir qiymət alır. Yəni 2-ni alır, sonra 5-i alır, 8 Soru 11. 14 yaza bilmərəm artıq, çünki 13-ü aşmış olacam. Düzdür? Yəni 4 dənə qiymətimiz oldu. Bu 4 dənə qiymət nəyi bildirir? O, bildirir ki, biz 4 dəfə buraları ələk verəy eləməyik, fırlanmalıyıq. Düzdür? Dövrlərin sayı nə? Əvvəlcədən bildirən blokdur bu bizdə. İndi başlırıq yavaş-yavaş fırlanmağa. Nüşürəm aşağı ox işarəsi ilə A-nın qiyməti 4-dür yuxarıda verilib bizə. A-nın yerinə 4-ü yapışdırırıq. İ-nin 3 qiyməti 2-dir. Elə 2-yə görə dövrəliyirik biz buranı. 2 yazdıq, B-nin qiyməti də 3-dür. İndi 4 2 3 topladım, oldu 9. A-nın son qiymətinə oldu, olmuş oldu 9. Və başladıq buranı fırlandıq, gəldik bura. Düzdür? İndi artıq bu səfər 5-ə görə dövrələməliyik. Növbə 5-ə görə dövürdədir. Düşdüm aşağıyı, İ-nin yerinə 5 yazıram. A-nın son qiyməti 9-dur, B-nin qiyməti dəyişməyib 3-dür. Topladıq 9 5 3 17 elədir A-nın son qiyməti 17-də. Nə fırlanırıq buranı? Gəldik bura. 5-ə görə dövrümüz sonlandı, düzdür? İndi bu səfər 8-ə görə fırlanmalıyıq. İnin yerinə 8 yazırıq. A-nın son qiyməti artıq 17 idi. Əvvəlki qiymətini unuduruq. B-nin son qiyməti də, üçün qiymət də dəyişmir deyə 3-dür. 17-nə 8 və 3-ü topladıq, gəldi oldu 28. A-nın son qiyməti oldu 28. 8-ə görə də biz dövrümüzü tamamladıq. İndi keçdik və sonuncu olaraq Axır ki başımız fırlandı. 11-ci, qiymət daha doğrusu 11 qiymətinə görə fırlanmalıq buranı düşdüm. A-nın son qiyməti 28, İ-nin son qiyməti 11 idi. Elə 11-ə görə dövr elədik, yazdım bura. B-nin qiyməti onsuz da dəyişməyib, 3-ü yazdıq. 28-in 11-in cəmi 39 üstünə 3 gələndə A oldu 42-yə. Axır ki 11-ə görə dövr elədik və heç vaxt biz ortalarda, buralarda qalmırıq ki. Həmişə bu modifikasiya blok gördüsə, dövrdən sonra İgar xəttlən istiqamətlənməlisiz. Gəlik düşürük aşağıya doğru. Nə yazılıb? A + B. İndi A-ya baxıram 42, B-yə baxıram 3 və toplayanda bunları elə er 45. Doğru cavab oldu D variantı. Keçdik axır ki, növbəti suala 39-cu suala. Ümid edirəm ki, yatmamısınız, oyaqsınız və izaha baxırsınız. İndi 39-cu sual. 16 bitlə kodlaşdırıla bilən ən böyük natural ədəd hansıdır? İndi baxın, oturursuz, əzbərləyirsiz 2 üstdə n-lər, nə bilim n+1, n-1, riyaziyyatını da soruşsam heç başa da düşmürsüz. Onunca lazımdır sizə uşaqlar, lazımdır, lazımdır, düzdür? Qulaq asın ona görə də, yəni konkret bir başa bəzi şeyləri mantiqla yadda saxlayın. Məsəl üçün bit sözü, özü nə deməkdir bu yazıq? İkilik rəqəm, sıfırlar, birlər deməkdir, düzdür? Və bir kənardan bunun sadə formasını yazıram. Məsəl üçün dələlirsiniz yəni axşam axşam məni. Yəni nə qədər səf yazan var bu sualı məsələn? İndi deyək ki, 2 bitlə deyirəm ki, kodlaşdırıla biləcək ən böyük ədəd. Bit nə demək idi? İkilik rəqəm. Baxın, 2 bitlə kodlaşdırıla biləcək ədədlər yazıram. Məsəl üçün yazıram, harda yazım? Burda yazım. 10 və 11. Görürsünüz, baxın, 2 bitlə kodlaşdırıla biləcək ədədlərdir bunlar. Çünki ikilik sistemdə bu da bitdir, bu da bitdir. Elə bit sözünün açılışı nədir? İkilik rəqəm. Düzdür? Görə baxın, bu da bitdir, bu da bitdir. 2 bitlə kodlaşdırıla biləcək ədədlərdir bunlar. Bunlardan hansı böyükdür? Görs, ancaq və ancaq 1-lərlən ifadə olunanlar böyükdür. Məni 2 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd oldu 2 dənə ən böyük bit. Bu da bitdi, bu da bitdi, necə dedik? İndi 3 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd hansıdır? Baxın 3 dənə bit. Götürdüm mü yazdım? 4 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd hansıdır? 4 dənə ən böyük bit. Düzdür, balaca bitlərlə işimiz yoxdur ki bizim. Götürüb niyə 1000 min yazmırıq? 1004 bitlidir. Niyə yazmıraq? Çünki 1000 1111-dən kiçikdir. Bizə böyük bitlər lazımdır. Oldu? İndi baxın. 16 bitlə kodlaşdırıla biləcək. Ən böyüyü də hansıdır bəs? 16 dənə 1. Təbii ki, bunlar hansı say sistemindədir? Kiril say sistemində, düzdür? Bitlər başqa harda olasıdır? Düzdür? İndi baxın. Bunun sürətli tapmaq istəyirsinizsə, indi 11 bizdə ikilik sayı sistemindədir. Yuxarısına 01 yazıb siz bunu çevirsəz, görəcəyiz ki, onluq sistemdə 3dür. Deməli, 2 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd 3-ümdür. Məsələn, 3 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd, siz bunu ikilik sayı sistemindən onluğa çevirsəz, tapacaqsınız ki, 7-dir. Sonra 4 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd, çevirəndə görəcəksiniz ki, 15-dir. Düzdür. İndi baxaq görək bunun qısa yolu varmı? Var təbii ki. Nə edirik? Yazırıq, baxın, 2 bitdən kodlaşdırıla biləcək ən böyük ədəd nədir? Düzdür? Hamısını yazırıq 2-nin yuxarısına. 2-nin yuxarısına bitini yazıram. 2 üstü 2 bit. Yazdım. Nəticə oldu? 4 oldu, düzdür? 4-dən 1-i çıxıram oldu 3 tapdım ki 2 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd budur. İndi baxın 3 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd. 2 üstü 3 düzdür bitinin yuxarısına yazdım. çıxılsın 1. 8-dən 1-i çıxanda nə oldu? Oldu 7. İndi 4 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd. 2 üstü 4 bit - 1. 16-dan 1 çıxdıq oldu 15. Düzdür? İndi 16 bitlə kodlaşdırıla biləcək ən böyük ədəd 2 üstü 16 - 1. Görürsüz 16 bitdi bura çıxılsın 1. 2 üstü 16-nın Unicode-dan bilirsiniz ki 65536-dır. Bir də çıxanda nə olacaq? 65535. Nə oldu? C variantı. Ni siz deyəcəksiniz ki, ondan sonra birbaşa əzbərləyim də 2 üstü n - 1. Amma siz bu 2 üstü n - 1-i yəni Həmişə bundan qarışdırırsınız. Başqa bir yerdə buda lazım olur deyə bizə. Qatırsınız aləmi bir-birinə. Ona görə baxın mən sizə sirri deyim ki, indiyə qədər mən heç vaxt, heç vaxt götürüb bunu 2 üstü n - 1 və ya hətta 2 üstü n ifadə aşağısından çıxılsın 1. Bu şeyləri heç vaxt əzbərləməmişəm. 16 bit deyən kimi tez bunu sadələşdirirəm beynimdə. Fikirləşirəm ki, bu 2 bitlə kodlaşdırılan ən böyüyü hansıdır? Bitin ən böyüklərini yan-bayan yazıram, 11-i. Çevrəndə görürəm ki 3dür. Düşünürəm ki bu 3ü sürətli necə ala bilərəm? Görürsüz bu 2 bit yazaram ikili sistemdə 2-nin üstünə, düzdür? Görsə yazdım 4 çıxıram 1-i olar 3. Burdan artıq məntiqlə məndə formalaşır ki belə eləmək lazımdır. Məsəl üçün 6 bitlə dəsə, görürsüz 6 bit. 6 dənə 1 deməkdir bu. Bunu indi çevirəndə tapacaqsınız ki bu eləyir bizdə 63. Sürəti necə tapırıq? 2 üstdə 6, 64-dür. Düzdür? Çıxılsın 1, oldu 63. Yəni hər şeyi ilkin sadə formasına gətirib sonra çevirsərsə bizim üçün rahat olar. Ehtimal nəzəriyyəsində də özdə belə şeylər bizim üçün çox lazım olacaq məntiqdə. Deməli, hər bir şey nədən gəlmiş? Səndə mə ehtimal nəzəriyyəsindən, kombinatorikadan gəlirmiş. Qısacası 39-cu sualın doğru cavabı C variantı oldu. Can loves də səsiz sürətlə əzvləyirsiz. Mən əzvləsin tərəfdar deyiləm, sizə buraxıram, keçirik indi 40-cı suala. Aşağıdakı hesablama hansı say sistemində doğrudur? Biz bunu hesablamaq üçün ən birinci yuxarının 01-ləri yazmalıyıq. Bəziləriniz görmüsüz ki, 35-lə 41-i toplayana 81 eləyir. Həll eləməyib, onsuz da 0=0 alınacaq deyib, götürüb 8-dən 1 vahid böyük olan rəqəmi 9 və 9-dan yuxarı yazmısınız. Amma yadda saxlayın ki, o yalnız 0=0-a bərabər olanda olur. Doltur bunu hesablayıb əgər 0 = 0 tapmamaqısızsa, o şey eləsə səhv olacaq ki, o səhvi edənləriniz də var artıq. İndi başlayıram bunu hesablamağa. 3 * x^1 + 5 * x^0 elə 5 eləyəcəy điyə 5 yazıram. + 4 * x^1 + 6 * x^0 elə 6 eləyəcəy điyə 6 yazdım = 8 * x^1 +1 vurulsa x üstü 0 elə 1 eləyir də 1-i saxladım. İndi 3x 4x sol tərəfdə toplayanda bunları, 8 7x 5 ilə 6-nı toplayanda elə 11. Bərabərdir 8x + 1-ə 7x-ı sağa atıram. 8x-la 7x-i çıxanda x, biri də sola atıram, 11-dən 1-i çıxanda 10. Nəyi görürəm? x = 10 alındı görürəm. Artıq x = 10 alınıbsa cavab 10 da. Əgər 0 = 0 olsaydı, onda ən böyük rəqəmə baxacaqdıq, 8. 8-dən 1 vahid böyük nədir? 9. 9 və ondan yuxarıma götürərdik, düzdür? 9-dan yuxarıma götürərdik. Amma x10 alınıbsa, bizim başqa çarəmiz yoxdur. Olmalıdı C variantı. Bunu da bildik keşklik növbəti suala, 41-ci suala. Mahiyyətsi digər dördlükdən fərqlənən beşincini tapın deyir. Navigator, örtüş. Düzdür? Əməqyas sisteminin Əsas baza hissəsinin örtük proqramı. Sonra drive space boşluqları aradan qaldıran utilit. Solaris-nə Ubuntu, Unix və Linux-un nüvə əməliyyat sistemləridir. Elə onların tərkib hissəsi sayılır, amma 1C nədir bizdə? Mühasibatlıq proqramı. Bu tətbiqi proqramdır, amma digərləri hamısı sistem proqram təminatına daxildir. Ona görə məhiyyətçə digərlərindən fərqlənir. Deyə C ol variantımız çəki növbəti suala. Əvvəlki sınaqlarda da bu tiptə bir sual görmüsünüz. Bir verilənlər bazasına bu, bu, bu şərtlərini ödəyəcək və siz bu şərtlərə görə nə edəmlsiz variantı tapmalısınız. Baxın, vənin nə olsun ki, Azərbaycan dilində yazılıb burada, düzdür? Bu end deməkdir bizdə verilənlər bazasında. Burada enddirsə, variantlarda da mütləq bu vənin yerinə end olmalıdır. Bir də var bizdə və ya, və ya da oru bildirir. Or İndi verilənlər bazasına keçdiklərimiz, keçənlər keçib, keçməyənlər də təbii ki, yaxın zamanda öyrənəcəklər bunları, yenə təkrarlayıram. Və and deməkdir. Əgər burada arada və yazılıbsa, variantlarda da və olmalıdır. Yəni and olmalıdır və ya, yəni or olmaz. Ona görə A variantını qoraladım, atdım, getdi. A variantı doğru cavab ola bilməz. Yərirəm axır ki, başqa variantlarda hamısında və olduğuna görə burdakı cümlələrə baxmağa. Yazıb ki, bizdə Doğum ili 1996-dan böyük olsun. 96-dan böyük deyəndə 94-cü il, 90-cı il nəzərdə tutulmur ha. Kompüter bu ədəddən böyük olan bir şey axtarır. 96 ədədindən böyük nə var? 1997 var, 2000 var, 3000 var. Ona görə qarışdırmayın oldu? 1996-dan böyük. 96-cı ildən böyük olan ədəd minimum hansıdır? 1997-dir, düzdür? Ona görə də variantlarda yazılmalı idi ki, ya doğum ili 1996-dan böyük olsun yazılmalı idi, ya da doğum ili 1997 və 97-dən böyük olsun yazılmalıdır. Oldu? İndi baxıram B variantına. B variantında yazılıb ki, gərilərləri 2600-dən az. Gəlir həqiqətən 2600-dən az olmalıdı, burası doğrudur. Amma davamında yazılıb ki, doğum ili 1996 və ondan sonra olsun. Amma doğum ili 1996 ola bilməz axı, burada bərabərlik işarəsi yoxdur. Ona görə B variantını atdım 7. Sonra C-də də doğum ilinin 1996 olsun yazılıb, amma biz incə dedik ki, burada bərabər işarəsi yoxdur. E variantında yazılıb ki, gəlirləri 2600-dən az olmayan. Amma biz görürük axı gəlirləri 2600-dən az olmalıdır. Ona görə buna atdım dəqiq olarsan düz yazsaydın bu variantda doğru olacaqdı. İndi D variantını da məqədləyib ki, gəlirləri 2600-dən az, həqiqətən də gəlir 2600-dən az olmalıdır. Doğum ili 1997 və ondan sonra olsun. 1997 90-dan böyük olduğuna görə Elə ki, həqiqətən də bu doğrudur. Burada heç bir problem yoxdur. 42-ci sual oldu. D variantı gəldik 43-cü sualımıza. Proqramlara müəyyən vaxt üçün tapşırıq verib, həmin vaxtda o tapşırıqları yerinə yetirən proqram hansıdır? Və siz bunları artıq utilitlərdən bilirsiniz, bu da nədir bizdə? Task Scheduler. Ona görə olmalıdır B variantı Task Scheduler bizim sanki alarmlımızdır, zəngli saat zəngli saatımızdır deyə bilmən, zəngli saatımızdır. Qabaqcadan vaxtı qurur, ondan sonra hər hansısa bir proqram, proqramlar həmin tarixdə işə düşür. 43-cü sualı bildik, B variantı. Keçdik 44-cü sualımıza. Verilənlər bazasına yazdılar, hansı say üzrə nizamlanib. Məsəl üçün baxın. Səhifə sayı olan sıraya baxıram. Bu bizim sahəmizdir, bu da sahədir, bu da sahədir, bu da sahədir. Mən məsəl üçün əgər səhifə sayına görə, artmaya görə nizamlasaydım bu cədvəldir. Onda əvvəlcə 128 yazılan burda bu sətir birinci gələcəkdi. Sonra 128-dən sonra gəlir 236 yazılan sətir ikinci gələcəkdi. Ardınca 255 yazılan sətir gələcəkdi. Ardınca da 300 olan sətir olacaqdı. Görürsüz burada səhifələr artmaya görə düzüldü. Azalmaya görə desə bunu tərsinə düzərəm. Amma hazırki vəziyyətdə baxın görün. Səhifə sayına görə nə artma, nə də azalma tətbiq olunub burada. Olmayıb da, düzdür? 236-dan 300-ə artıb, 300-dən 128-ə azalıb, təzə 128-dən 255 artıb. Yəni burada heç bir nizamlama aparılmayıb. Mən səhifə sayına görə nizamlama yoxdur burada. Naşr ilinə baxıram. 2006, 2007, təzə yenə 2006, 2004-ə düşüb. Əgər olsaydı 2004, 2006, 2006 və 2007, deyərdim ki, illərə görə, naşr ilinə görə artmaya görə düzülür olmadığına görə bu da səhvdir. Yəni nəşrinə görə düzəlmə yoxdur burada. Və yoxdur, heç azalmaya görə də yoxdur. Artmaya görə dedim mən. 2007, 2006, 2006, 2004 olsaydı, deyərdim ki, azalmaya görə düzülür. O da olmadı, düzdür? Sonra adı hissəsində baxın, proqramların adları var. Fikir verin W ilə başlayan Word. Burada yazılıb. Təzənin W ilə başlayan başqa bir proqramdadır burda qeyd olunmur. Əgər müəyyən bir ardıcılıqla, əlifba sırasıyla falan nizamlansaydı bu, əvvəlcə məsəl üçün A hərfi birinciyə aksess gələrdi, düzdür? Sonra məsəl üçün bura keçsin. Ha, məsəl üçün sonra Delfi gələrdi, ABCD, düzdür? Vaxtla əlifbaya görə deyək ki, ABCD digə gəlməliydi sonra Delfi gələrdi. Ardınca da W ilə olan Word-lə Windows proqramları düzülərdi. Onda deyərdim ki, hə, adı ilə bağlı bir nizamlama var. Bu da olmadı, düzdür? Qaldında bir müəllif birdə nizamlamamamışdır hissəsi. Müəllif hissəsinə baxsaq bu baş hərflərə. Əlifbaya görə nəzər yetirsək, K hərfi həqiqətən də S-dən əvvəl gəlir. S hərfi U-dan əvvəl, U hərfi də V-dən əvvəl gəlir. Burdan artıq bilirik ki, deməli müəlliflərə görə düzülmə var burada, arıcılıq var. Necə düzülüb müəllifin soyad adlarına görə artma sırasıyla düzlük bunlar oldu. Ona görə baxın K hərfi əlifbada öndədir, S öndədir, U öndədir və artıq bunlardan geridədir, düzdür? Yəni arzlıqla da K S-dən daha öndə, S U-dan daha öndə, U da V-dən daha öndədir. Burdan bilirik ki, müəlliflərə görə burada nizamlama aparılıb. Artmaya görə düzlük bunlar. Oldu? Nizamlanmamışdır, səs də getdi, doğru cavab oldu. A variantı. Yəni qısacası indi burada sizdə məsəl üçün A ilə başlasaydı, bu B ilə başlasaydı, bu C ilə, bu D ilə daha rahat görəcəydiniz A B C D artmağa düzüldüyünü. Hal-hazırda hərflər biraz ordan burdan da deyə, yəni rahat əlifbası arasında ağlınıza gəlməyə bilər bu sözlər. Keçici 45-ci suala, aşağıdakı fikirlərdən hansı informasiyanın aktual xassəsini ifadə edir? Artıq azvarı bilməli olduğumuza görə sürətli bir şəkildə deyirik ki, informasianın cari zaman anına uyğunluq dərəcəsinə biz aktuallıq xassəsi deyirik. Başa düşülən olması başa düşülənlərin anlaşılıqlıq, aydınlıq xassəsidir. Məqsəd və vəzifə sözü gördüsə adekvatlıqdır, düzdür? Miqdarı ilə bağlı bir xassəmiz yoxdur. Gerçəkliyi nə qədər Nə dərəcədə əks etdirməsi onda obyektivli olur. Oldu? Keçincinin növbəti suala, aşağıdakı proqram təminatlarından hansını mail göndərmək və qəbul etmək üçün nəzərdə tutulub? Outlook Express, Edora və Gmail. Bunlar maili göndərmək və qəbul etmək üçün nəzərdə tutulub. 1, 3, 4 olmalıdı cavabımız. Hansız deyincə görə, neçəsi desəli 3 olardı. Diqqətli olmalıyıq belə şeylərdə. Prompt bizdə tərcümə proqramıdır. Visual Tox Pro verilənlər bazasının idarəetmə sistemi. Oldu, bir sər, doğru cavabımızı tapdığımıza görə keçirik növbəti suala. Əgər səhifə yol verilibsə Word-də düzgün olmayan əməliyyatı necə ləğv etmək olar? Deyək ki, mən Word-də kitab yazmalı idim. Səhvən yazmışam. Bunu geri qaytarım. Səhvən yazmışam məsəl üçün. Burdan yazım təzədən. Kitab yazmalı idim. Deyək ki, səhvən yazmışam kitab. Onda mən bu p-ni düzəltməyim üçün Mütləq ya control Z düyməsindən istifadə etməliyəm ki, p-ni silsin, ya da baxın, bizim Word proqramında indi biləcəksiniz, stol yuxarı hissədə cəlb müraciətləri hissəsi var. Click access tool var. Ya da oradan undo əmrini icra etməliyəm. Undo əmri klaviaturadan control Z yerinə deyə, ilə yerinə yetirilir deyə, 1-ci ilə 4-cü eynidir və bunlar doğru cavablar olmalıdır. Yəni təşəkkür edirəm, məsəl üçün baxın, kitab yox də artıq ki, kitab yazmışam. Tez control Z-ə və yaxud da həmin o access toolbar-da ox işarəsinin geriyə ox işarəsi var. Həmin o ox işarəsinə undo əmrinə klikləsən, p silinəcək. İndi mən burada a ilə p-ni eyniləndə yazdığıma görə ikisi nəsildi. İndi Word proqramında deyirik təbii ki, p silinəcək. Ondan sonra artıq götürəcəm məsəl üçün b hərfinə əlavə eləmiş olacam ora. Oldu. Deməli olmalı idi 1.4. Doğru cavabımız oldu. 1,4. Oldu. Neçəsi filan, doğrudur filan, belə şeylər demir deyə birbaşa 1-4-ü götürürük. Bəs redo əmri məsələn nə eləyir? Dedo da deyək ki, geri qaytarmışıq, düzdür? Ləğv eləmişik. Ləğv olunmuş hər hansı bir əməliyyatı geri qaytarır. İndi bu cümləsinin üçün qəriz olacaq, qəriz olacaq. Onca hələ ki bunun üzərində çox geniş danışmayacağam. Qısası olaraq məsəl üçün belə bir şey deyim. Bir dənə faylda, düzdür? Bu faylı mən götürdüm, sildim. İnni, bu faylı silmişəm, geri qaytarmaq istəyirəm. Undo əmrindən istifadə eləyəcəm. Undo ilə geri qaytardım. Sonra fikirləşirəm ki, ayda gərək geri qaytarmazdım. Onda Redo-dan istifadə eləyirəm. Həmin o geri qaytardığım hərəkəti təzədən neyir, ləğv eləyir. Bu beynə qarışacaq deyə çox haşırı qalmıram bunun üstündə. Hər halı bilmək üçün doğru cavabımız olmalıdı. Birdən 4 onsuz da Word proqramı burada görsənmir deyə hazırkanda üzerindən səhifə formatda keçməli oluram. Gəldim, keçdim. 48-ci sual. Şəbəkəyənə ötürülməzdən əvvəl verilənlər elə kodlaşdırılır ki, informasiyanın həcmi 25% artır. Əgər informasiyanın şəbəkəyənə ötürülmə sürəti 5 MB/s olarsa, ilkin həcmi 80 MB olan fayl kodlaşdırıldıqdan sonra ötürmək üçün neçə saniyə vaxt lazım olar? İndi 80 MB-lıq bizim faylımız var. Deyir ki, fayl göndərilməmişdən əvvəl həcmi 25% artır. Nə hesablayıram bu 80 megabaytdan 25%-ni ki, görəy fayl göndərilənə nə qədər artıb göndərilməlidir. %25-ni hesablamaq 25-i ixtisarlayanda 4-də birini hesablamaq deməkdir. 80-in 4-də biri 20 megabayt. Mən 80 megabaytlıq biz faylımızı 20 megabayt qədər artırırıq. Olur faylımızın həcmi 100 megabayt. Ondan sonra başlayırıq bu faylı göndərməyə. Oldu? Şərhdə yazır ki, artırılır, sonra göndərilir. 25% qədər artır deyə 25%, 20 idi, 80-i 20 artırdıq, 100 MB-i göndərməliyik. Burda da bizim sürətimiz var. Yadda saxın ki, sürətdən hər zaman bir tənasıb çıxara bilərsiz. Baxın, 5 MB/s yazıdı, düzdür? Məxrəc hissəsi həmişə bir vahiddir. Məsəl üçün 10 km/saat sürətlə hərəkət edən maşın O demək ki, 1 saatda məxrəc həmişə 1 vahid olur. 1 saatda 10 kilometr gedir mənasındadır bu. İndi 5 megabayt böl saniyə deyil, o demək ki, 1 saniyəyə 5 megabayt ötürür mənasındadır. Ötürdür mənasındadır. Yəni 5 megabayt 1 saniyə ötürülsə, bizim faylımız 100 megabaytdır. 100 megabaytı neçə saniyəyə ötürər? X saniyəyə. X-i buradan tapırıq. X = 100 * 100 / 5-ə böləndə olur 20 saniyə tapdıq ki 20 saniyəyə ötürülmüş olar fayl, yəni 20 saniyə vaxt lazımdır. Doğru cavabımızı bildik, gəldik 49-cu suala. Aşağıdakı məlumatlardan necəsi doğru deyil? Sürətli bir şəkildə oxuyuram. Kontroller xarici qurğuların işini idarə edilən, proqram yox, mikro sxemdir. Bir səhvdə biz proqram nədir? Driverdir, qarışmaq olmaz. CMOS əməli yaddaşın daxilində yerləşir. Xeyr, CMOS RAM-ın daxilində yerləşmir. Öz ana platanın üstünə yerləşən əlavə bir yaddaşdır bizdə. İndi BIOS əsas giriş-çıxış qruqusu deyil. Bizim giriş-çıxış qruqumuz 6 dənədir. BIOS giriş-çıxış baza sistemidir deyilsə, proqramlıdırsa düzgün olardı. Atdım. Aktiv proqramların hər bir ROM-da yox, RAM-da saxlanılır. ROM passiv yaddaşdır, daimi yaddaşdır. Zavod məlumatlarını yadda saxlamaq üçün olan BIOS-un yerləşdiyi bir yaddaş, düzdür? DVD disklərlə istənilən strukturda informasiya yazmaq mümkündür. Bəli, video, səs nə istərsə rahat rahat yaza bilərsiz. Doğrudur, bu biri. Modem rəqəmsal informasiyanı telefon xətləri ilə ötürülən siqnallara və tərsinin çevrilməsini təmin edən qurğudur. Bəli. Demodulyasiya və modulyasiya həyatını ə, əməliyyatını həyata keçirir. Rəqəmsaldan analoqa çevirmə modulyasiyada, analogdan rəqəmsalə, demodulyasiyaya. Altına bildik ki, doğrudur. 5-6 yazmırıq cavabı. Necəsi dediyinə görə 2 dənəsi doğru cavab oldu. 2. Geldik və nəhayət informatika onun sonuncu sualına. Uyğunluğu müəyyən eləməliyik. PS/2 portu var burada. Biz yadda saxlamalıyıq ki, bizim bu PS/2 əvvəllər mausla, klaviaturanın qoşmaq üçün olan portları idi. Hal-hazırda 101-dən istifadə olunur deyə, bununla istifadə, demək olar ki, yox dərəcəsindədir. Sonra LPT yenə eyni şəkildə əvvəllər çox istifadə olunan printeri, skayneri qoşmaq üçün olan bir portdu. Parallel portu P-dan yadda saxlamışdı, yalnızca gəlirsə. AD amma vegan üçündür. Monitoru qoşmaq üçün. Deməli 3-ə də uyğun oldu C. Yəni 1-ə B, 2-ə AD, 3-ə C. Doğru cavabı tapdıq burada da və bununla da biz nəyinəmiş olduq? İnformatikadan suallarımızın izahını yekunlaşdırmış olduq. Nəsə problem yarandısa, rəylərdə təbii ki, rahat bir şəkildə qeyd eləyə bilərsiniz. Növbəti sınaqda görüşərik. Uğurlar, hələlik.